Fərid çox tərbiyəli oğlan idi. Elə ailəsi də 2008-ci ildən burada yaşayırlar. Çox mehriban ailə idilər. Heç vaxt Fəriddən də, ailəsindən də səhv hərəkət görməmişik. Bu sözlərin News 24-ə 20 yaşında həyat yoldaşını və 8 aylıq körpəsini qətlə yetirən Fərid Hüseyninin qonşuları danışıb. Onlar bildiriblər ki, Fərid taksi fəaliyyəti ilə məşğul olurdu. İşə gedib evə gəlirdi. Nə pis vərdişi var idi, nə də ki, psixoloji problemi. Eşidəndə heç inanmalıq ki, bu ailədə belə isə baş verir. Çünki çox yaxşı ailə olub. Qətlin niyə törədildiyini bilmirik. Qızı da heç vaxt küçədə bayırda görmürdük. Fərid komadadır. Oyansa hər şey aydın olacaq. Heç bir ata öz oğlunu öldürməz. Hər şey üzə çıxacaq. Xatıradaq ki, dəhşətli hadisə Hökməli qəsəbəsində baş verib. İddiayə görə Fərid Hüseynli ilk olaraq həyat yoldaşı, 2003-cü il təvəllüdlü Leyla Hüseynliyə bir neçə bıçaq zərbəsi vuraraq onu qətli edirib. Bıçaq zərbələrindən biri həyat yoldaşının qucağında olan 8 aylıq qızı ailəyə Heynuliyə dəyib. Körpə xəstəxanası aparılarkən yolda keçinib. Fərid Hüseynli daha sonra əlində olan bıçaqla öz qarın boşluğuna ağır zərbələr endirib. Xəstəxanadan verilən məlumata görə Fərid Hüseynli 4 litr qan itirib və vəziyyəti kafidir. Qəddin qısqamçılıq zəminində törədildiyi ehtimal edilir. Faktla bağlı cinayət işi başlanıb, ibtidai istintaq davam etdirilir.